Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Binəqədidə, Duz gölünə yaxın yerdə, havası təmiz olan yerdə, hündür yerdə, 3.5 sotun içində 4 otaqlı, şəxsi inşa olunmuş bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin, buyurun, baxın. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətində videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Nəzərinizə çatdırıram, hörmətli izləyicilər, bu evi ev sahibi özünə inşa eləyib, sadəcə evin içində yaşamayıb. Demək, ev amma təmir vəziyyətdədir. Sadəcə həyətinə biraz xərclər lazımdır. Gördüyünüz kimi bura həyət yəni sahəsidir, geniş həyəti var, rahat üst maşınlıq həyəti var. Burada yaşıllıq salmaq üçün boş torpaq sahəsi nəzərdə tutulub. Burada qaraj hissəsidir, sadəcə üstünü hələ bağlamayıb, buradan yerin qoyub, üstü bağlanıb, hazır maşın qaraja daxil olmaq kimi belə şərait yaradıb. Gördüyünüz kimi də bu da evin xarici görünüşüdür. Demək, burada giriş darvazasıdır. Ev yenə deyirəm, məhlə içində yerləşir, Duz gölünə yaxın ərazidir, havası təmiz, yəni normal havalı olan yer də yerləşir. Sadəcə yoldan nisbətən məsafəsi var, amma yeri havaya görə yaxşıdır, hörmətli izləyicilər. Demək olar, daxil oluruq buradan evin içində. Gördünüz kimi, bura giriş hissəsidir. Bax, burada da bir sanuzeldə bu sol hissədədir. Evin içində salıblar. Tam təmir vəziyyətdədir bu hissəsi. Qiyməti də münasib. Yəni, evin qiyməti elə çox böyük də deyil. İndi təqdimatda sizə nəzərizə çatdıracağım hamısın. Bax, girən kimi bura dəhliz istəyirsə, dəhlizin eni rahat haradasa 250-260 olar. Eni çox böyükdür. Uzunluğu da normal, ev elə bir yenə şəxsi inşa olduğu üçün ev sahibi özünə inşa eləyib, otaqlar da geniş götürüb. Burada bir yenə də gördüyünüz kimi bir yataq otağıdır, uşaq otağı deyək. Sadəcə ev sahibi yaşamır burada deyə bu evi satışa çıxardıb. Gördüyünüz kimi burada yenə də bir yataq otağıdır. Buranın da təmiri normal. Demək, burada sağ tərəfdə dəhlizdə, burada bir böyük bir mətbəxtdir. Gördüyünüz kimi, haradasa 18-20 kvadratlı bir mətbəxtdir. Hörmətli izləyicilər, nəzərdə çatdırıram, demək, biz çəkişlər eləyirik. Hər Binəqədidir, Sultəpədir, Biləzəridir, orada bizim nümayəndələr, kollektiv işləyən uşaqlarıq. Onların hamısının nömrələrini qoyacaq, kimsə qaranlıq qalsa, məndən əlaqə saxlaya bilərlər. Demək, burada bir yenə böyük yataq otaqdır. Gördünüz kimi, buradan ətrafı çəkirəm. Evdə qurqabı qoşadaşdan iç olunub. Sonda burada qonaq otaqdır. Təxmini burada bir 24-25 kvadrat olar. Hörmətli izləyicilər, YouTube-da Sesan Əmlak kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsi var. Orada daxil olursunuz, orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Nəzərdə çatdırıram, hər bölgənin bir nümayəndəmiz var bizim, hörmətli izləyicilər. Birbaşa onlarla əlaqə saxlayın. 055-389-38-08 reklamı üçün əlaqə saxlayın. Kimlərsə evləni çəkmək istəyirsə, bu nömrəyə əlaqə saxlasın. Nümayəndələrin də nömrəsini tapa bilməyənlər məndən əlaqə saxlaya bilərlər. 389-38-08 nömrəsini əlaqə saxlasın. Hər əraziyə bizim nümayəndələr var. Etibarlı uşaqlardır. Onlarla da işlərinizi görə bilərsiniz. Evləri ala bilərsiniz, hörmətli izləyicilər. Demək, bu evin start qiyməti 50.000 manatdır. 3.5 sotun içindədir. Şəxsi inşa olunmuş evdir. Sadəcə məsafə yoldan biraz məsafəsi var deyə bu evi bu qiymətə qoyub. Amma yeri havalı, gözəl olan yerdədir. Asması olan adamlara xeyri var. Yəni Duz gölünə yaxın ərazidə yerləşir. Havası təmizdir. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrim versin. Amin.